Qulir ruh min əmri Rabbi. Allahın sözünə bax. Deyir, ruh mənim sirlərimdəndir. Allahın sirridir. Allahın sirrini açmaq elbisən asandır. Nələr var bu ruhda ki, deyir, ruh haqqında sizə az şey məlumdur, o mənim sirrimdir. Allahla bəndə arasında sirrdir. Sən Allahın sirr aləminə daxil olursan özünü tanıyanda. Asan məsələ deyil. Adamı məhrəm eləsinlər. Sən gərək Allahın o sirrlərini aşkar eləmək üçün sən gərək xeyli yol gedəsən ki, o qapı üzvə açılsın. Ruhun gizli hissəsi var. Qeyri-aktivdir bizdə, işləmir ora. Bizim bir sonu üzdə olan istəklərimiz işləyir. Ruhun bir hissəsi işləyir. Onu çox istə, bununla otur dostluq ilə. Ancaq səthi istəklər hissəsi aktivdir bizdə. Ruhun əsas hissəsi pasivdir, işləmir. O işə düşsə, fərqli bir aləm olur. Münasibətlər fərqli müstəviyyə çıxır. Təcrübə eləmədiyin hallar yaranır səndə. Onu da görsən, Quranı əlinə götürür, qəm opur qəlbinə. Amma elə qəmdir ki, onun ləzzətini heç nəyə dəyişmək istəmir. O dünyadakı qəmdən deyil. Allahın məktubudur. O məktubu əlinə götürən kimi, bilirsiniz, sevginin şiddətindən, sevdiyindən namə gəlib, onun həsrəti çökür qəlbinə. Min cür qəm növləri tapmaq olar bu aləmdə. Biz gərək bəzən bu üstü olan istəklər var, onların biraz səslərini alasan ki, içəri özünü göstərsin. O kanal götürsən, çevirirsən, o kanal sönür ki, bir başqasına keçir. Təsəvvür edin, pult əlində bütün kanalları çevirdikcə hamısının səsi qalsın orada. Nə olar özünə? İnsan ruhu da belədir. Üst kanallar var ki, onların biraz səsini alanda yavaş-yavaş iç hissəsi ruhun başlayır aktivləşməyə. İç hissəsi başlayır aktivləşməyə. Allahın huzuruna gecə gedəndə oraların səsini alırsan, biraz səs sakitliyidir axı. İndi burada hər adam soruşsa, sən nə işin sahibsən? Biri deyəcək, mən mühəndisəm, biri deyəcək, mən həkiməm, biri deyəcək, jurnalistəm, biri deyəcək, iş adamıyam, biri deyəcək, hər an bir peşəsi var filan. Deyir, Allah qapısına gedəndə necə ləbbeyk Allahümmə deyib ehram giyinirsən, paltarı atırsan, hər gecə ilə o ləbbeyk Allahümmədir. Bütün rütbələri qoy kənara, nə mən indi bəndə kimliyi ilə gəlmişəm. Buburların səsin batır, içində olan o qeyri-aktiv hissə işə düşsün. Biz o qədər kod vermişik bu üzdə olan istəyirlər ki, xəbərimiz yoxdur, dərin qatda nələr var. Bax, mobil telefon var da, mobil telefon. Adam var ki, yaşlı adamlarda adətən olur. Deyirsən ki, bundan nə istifadə edirsən? Deyirsən, yes, no, başqa bir şey bilmirəm. Ancaq zəng eləyə bilirəm. Bir cavan da baxır, deyir, heyf, bilirsən nələr var bu telefonda. Hansı aləmlərə səni apara bilər. Sən bundan nə istifadə edirsən? Yes, no. Bir ağıllı adam da deyir ki, hə, bundan nə qədər kitab oxuya bilərdin? Nə qədər məlumat əldə eləyə bilərdin? Bundan sənin istifadən bu qədər oldu ki, zəng elədin. Ruh da təxminən belə bir şeydir. Sən bundan nə qədər istifadə eləmsən? Heç nə. Dostumu çox istəyirəm, qardaşımı, bacımı, atamı, anamı, uşaqlarımı və salam. Məsələn, bu deyil ruh. Bunu işə sal görsəni, nə qədər funksiyası var? Nə qədər funksiyası var ki, onlar işə düşsə, sənə çox fayda gətirə bilər. Fayda gətirə bilər, yoxsa sən onu kəşf eləyib işə salmaq üçün yaranmısan. Gəldin, sən 5%-ni işlətdin 50 il ömürdə, 70 il ömürdə. Deyirəm, də adam var, 70 yaşı var, oturub danışdırırsan, nəticəsi nədə həyatın? Çayı gərək belə içəsən. Yeməyi belə dəmdə, belə saxlayasan, falan eləsin. Demirəm, bunlar da bilsin. Hətta deyirlər bizə ki, 40 yaşda adam gələ bilsin yeməyinin xeyirlisini. Amma 70 ilin nəticəsi müdürük də görkəm alır, siqaret də yandırır, nəsihət edir ki, gərək çayı falan qədər dəmdə. Bu qədər istifadə elədi ruhundan, bu qədər bəhrələndi. Amma o qəm, gecə mühiti zəmin yaradır ki, özümüzdən gizli hissə başlayır üzə çıxmağa, aktivləşməyə, işləməyə. Bitirirəm söhbətimi, çox vaxtınızı almaq istəmirəm. İnsan Allahı kəşf elədikcə, özünü tanıdıqca, insanda elə hallar yaranır ki, da izahı mümkünsüzdür. Çıxart minbərə denən başa sal mümkünsüzdür. Ona görə görmüşsünüz, övliyalar sakitdirlər. Deyim, nə deyim axı?
Nə deyim, necə başa salım, necə izah eləyim? İzah eləməkdən azizdilər. Onda elə bir qəmlər, elə bir sevinclər gəlir ki, zahiri baxımdan cəmaat başa düşmür. Səbəbsiz qəm kimi görmür. Səbəbsiz qəm kimi, səbəbsiz sevinç kimi. Mən bu sözü bir dəfə demişəm. Bir sevinç ki, onun səbəbini rahat izah eləmək olur, o insana yaraşan sevinç deyil. Bir qəm ki, onun səbəbini rahat izah eləmək olur, o qəm insana yaraşan qəm deyil. Niyə sevinirsən? Həsələn, bugün qazancın biraz çox olur. Bu konkretdə səbəb. Niyə qəmlisən? Məsələn, falan, dostum məndən bugün sərt danışıb, üz döndərib. Bu insanlara yaraşan qəm deyil. Qəm sevinc olur ki, izah eləyə bilməyəsən. İzah eləyə bilməyəsən. Adam var oturdu, görəsən məsələn, indi başqalar deyib, bu nə mənasız işlərdir məsələn. Amma deyib, görəsən məsələn, İmam Zaman indi hardadır, neynir? Birdən-birə onun rəqəmi çökür, yəni görüm neynir? Bu fanatizm deyil, bu realizmdir. Bilirsiniz, bu qəmlə yüklənən insan həyatdan çəkilmir. Əksinə aktiv olur ki, o ağa ki, pərdə arxasındadır, öz fəaliyyətimlə onu gətirim, qaytarım, bəşəriyyətə bəxş edeyim. Görün, bu nə qədər əzmlə çalışar. Bu bekar avar adamların qəmi deyil, otursun bir küncdə fantaziyalarını işə salsın, başlasın. Yox, bu ən real şeylərdir. Baxsın, görsün ki, bunun sahibi, bunun feyz mənbəyi, bunun yiyəsi, bunu özündən çox istəyən bir varlıq indi neynir? Sonra rəyon üçün darıxsın, sonra dursun addım atsın. Desin, mən dərdən qabıqdan çıxacağım işimlə, gücümlə ki, onu gətirim bəşəriyyətə bəxş eləyə bilim. Göstərə bilim ki, bax, görürsünüz biz kimin aşığıydı. Bəli, bu nəzəriyyələr gəlir, keçir praktikaya və başlayır uğur konsepsiyası yaranır. Uğur konsepsiyasının qaynağı irfan olmalıdır, eşq olmalıdır, bu aləmlər olmalıdır. İmam Sadiq əleyhissalam kamil insan idi. Dedi, gəldim, gördüm, ağlayır, səhabəsi danışır. Saqqalından tutub ağlayır, deyir, diyana bilmir, sökənib yerə. Dedim, görürsən, bunu deyir, hey, deyim, Mövlaya, Mövlaya, kim Mövlaya, yəni ağam, sərvərim, kimisə çağırır. Qeybətükə, nəfət rüqadı, sənin qeybdə olmağın, deyir, nəfəsimi kəsib. İmam Zaman hələ doğulmayıb. Onun qeybətinin dərdini çəkir. Onun qeybdə olmasının dərdini çəkir. Bu aləmə daxil olmaq üçün gecəni deyir, bir qismin insan oyaq qalsın. Qəmli halla oxusun, darıxsın biraz Allah üçün. Allahın özü üçün darıxsın. Görün, necə aktiv həyat gözləyir insanı belə bir əhval ruhiyyədə olandı. Gecəni belə keçirdən insan gündüz mütləq mehribandır. Çünki ruhu incədir bu insanın. Gündüz mütləq enerji ilə dolub daşır. Gündüz mütləq aktivdir, fəaliyyətdədir. Övliyalar hamısı belə olur. Həkimlərdən soruşun, əzələni işlətməyəndə deyir, işləmir daha. Ağrıyır. Məsələn, siz neçə müddət, məsələn, deyir, başınızı çevirməyin, düz baxın. Məsələn, bir gün, axşam başını çevirəndə bəzən çevirilənməyəcəksən, bəzən də ağrıb şiddətli olacaq. Ruh da belədir, nə qədər əzəllər var işlətmirik, donub qalıb, daşdaşıb. İndi ora toxunanda ağrıyır. Kərək bir o yatmış əzəlləri işlədək, işə salaq. Çox dərin bir aləmdir insan ruhu, çox gözəl bir aləmdir. İnsan özünə baş vura bilsə, işlədə bilsə görər ki, hər şey içindəymiş. Kənarda heç nə axtarmaq lazım deyil. Hər şey onun içindəymiş. Və salam, buyurur ki, axırda bunu deyim, sözümü tamamlayayım, buyurur ki, və yəstəsirunə bihi dəvaə daihim. Deyir, Quran vasitəsilə dərdlərinə dərman tapırlar. Dərdlərinə əlac tapırlar. Oxuyur Quranı yavaş-yavaş, belə bir hal. Gecələr Quranla ünsiyyət olsa, yavaş-yavaş görürsün, Quran sənlə danışır. Görürsün, birbaşa sənə müraciət edir. İnnəkə alə kulli şeyin qədir, innəhu alə kulli şeyin qədir, Allah hər şeyə qadirdir. Deyirsən, mənə deyir, dərd çəkirdim ki, filan problemim niyə həll olunur. Mənə deyir ki, mən hər şeyə qadirəm, təvəkkülü itirmə, mənim əlimdədir. Eləməmişəmsə, deməli, nəsə səndə çatışmazlığı var.
eləməmişəmsə, deməli, lazımi fəaliyyət göstərməmsə, mən istəyirəm, sən qasasan için dalıca, sən lazımi fəaliyyət, yaxud da sən getmirsənsə, hər özünə uyğun dərman tapacaq. Mən yenə deyirəm, iki dənə söz var ki, Allah rəhimli və qüdrətlidir, hər şeyə qadirdir, bu insanı aram eləməlidir ki, qüdrəti çatır, məni məndən çox istəyir. Eləmirsə, deməli, başqa nə ola bilər ki? Niyə görə həll eləmir? Nəyə görə o qədər sevgi ilə, o boyda güclə? Onda görsən, dərdin dərman tapır ki, mənə demək istəyir ki, biraz özü çox öldürmə. Sən biraz aram ol, mən, meydanı ver mənə, mən düzəldim işi. Buradan məni çağırsan, buradan özüm mənə aman vermirsən, axı mən bir iş görürüm. Ki özünü ortaya atırsan ki, nəyin bahasında olsan, sən didin, elə, fəaliyyət elə, get, çalış, əzmdən çalış, diyanmadan çalış, amma diqqətin məndə olsun, nə özünü ortaya atmırsan ki, mən eləyəcəm. Bəzən görürsən, bir ayədən adam özünə dərman tapa bilir. Bunun üçün gərək aram bir mühit olsun, gecə olsun, insan qəlbini Quranla hüzünləndirsin, qəmləndirsin və onda görəcəksən, yavaş-yavaş Quranda sirrlərini, Quranda da naz var. Quran da naz eləyir. Biraz gərək yaxınlaşasan, nazın çəkəsən, yavaş-yavaş görəcəksən ki, sirrlərini açır və səni agah edir sirrlərindən. Bu qədər inşallah gələn həftə Allah bizə qismət eləsə, davam edərik. Əudu billəh minəşşeytanirracim, bismillahirrahmanirrahim, inna ə'taynəkəl kəlsərə fəsallə lirabbikə vənxər, inna şəhnəəkə vəl-əbtər, sədəqəllahu l-aliyyul-azim.